5. Elementə Bank of Baku-nun baş sponsorluğuyla baxırsınız. Salam. Salam. Bank of Baku-ya xoş gəlmisiniz. Çox sağ olun. Mən sizin gümüş kart müştərinizin və 2000 manat məbləğində kredit götürmək istəyirəm. Götürə bilərəm? Bəli. Bank of Baku-nun gümüş kartı sahibi olduğunuz üçün siz nəinki 2000 manat, hətta 10000 manata qədər kredit götürə bilərsiniz. Özü də güzəşli şərtlərlə. Çox sağ olun. Buyurun. Salam əleyküm. Mən qızıl kart müştərisiyəm. Kredit götürmək istəyirəm. Bir 6000 manat lazımdır mənə. Verərsiniz? Bəli. Siz qızıl kart sahibi olduğunuz üçün 10000 manata qədər kredit götürə bilərsiniz. Nə yaxşı. Üstəlik 3% endirimlə və ödənişlərə 3 ay möhlət imkanı ilə. Buyurun. Bəs deyin də çox sağ olun. Nə gözəl. Təşəkkür edirəm. Sağ olun. Salam. Xoş gəlmisiniz. Mən sizin brilliant kart müştərinizəm. 10000 manat verə bilərsiniz? Bəli, siz bizim brilliant müştərimiz olduğunuz üçün hətta 0% komissiya ilə götürə bilərsiniz. Əla, təşəkkürlər. Bank of Baku Dostlar Klubu üzvlərinə 3% endirimlə və 3 ayədək möhlət hüququ ilə 10000 manata qədər nəqd pul krediti təklif edir.